CNN televiziyası öz mənbələrinə istinadən Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı arasında Ukrayna müharibəsinin gələcəyinə dair məxfi görüşlər keçirildiyi barədə məlumat yayıb. Rəsmi Kiyevdən xəbərsiz baş tutan görüşdə tərəflər heç bir ümumi razılığa gələ bilməyib. Bununla belə bu faktın mövcudluğu ortaya bəzi suallar çıxarır. Ukraynadan gizli görüşlər keçirən Qərbin gizli planları ola bilərmi? Ukrayna savaşının gələcəyi ilə bağlı Amerika Birləşmiş Ştatları və Avropa arasında fikir ayrılıqları qalmaqda davam edir. Avropalılar konfliktin dərhal dayandırılmasını tələb etsələr də, rəsmi Vaşinqton Rusiya ilə indiki dönəmdə danışıqlara getməyin tərəfdarı deyil. Əslində, Amerika Birləşmiş Ştatları Rusiya ilə indiki zamanda masaya eləşməyə qarşı çıxsa da, digər tərəfdən Avropalıları itirmək istəmir. Ağ evdə yaxşı başa düşürlər ki, qoca qitə ilə açıq mübahisəyə getmək Brüsseli Vaşinqtondan uzaqlaşdırmaqla bərabər, həm də Qərb İttifaqı daxilində mövcud olan şartları bir qədər də dərinləşdirəcək. Məhz buna görə Amerika Birləşmiş Ştatları indiki mərhələdə Ukrayna ilə bağlı Avropa ölkələri ilə məxfi görüşlərin keçirilməsinə razılıq verir. Avropa dövlətləri belə bir məxfi görüşür. Təbii ki, bunun başında Almanya və Fransa, Amerika Birləşmiş Ştatları təbii ki, belə görüşə qatılsa da düşünürəm ki, onları idarə edir və düşünmürəm ki, ABŞ Ukrayna ilə bağlı atəşəsə keçsin. Çünki ABŞ prezidenti Joe Biden Ukraynaya 700 milyon dollarlıq hərbi yardım paketi verdi və demək olar ki, Ukraynanın müharibənin davam etdirilməsi üçün bundan sonra da ABŞ və Böyük Britaniya Ukraynaya tam lojistik dəstək verəcəklər. Odur ki, Amerika Birləşmiş Ştatları Avropa İttifaqı məhvi görüşündə müzakirə edilən plan diqqət çəkməyə bilməz. CNN televiziyasından yaydığı məlumata görə, hazırda tərəflər Rusiya ilə danışıqlar masasına oturmağın tərəfdarı olan İtaliyanın planı ətrafında danışıqlar aparırlar. Bu plana əsasən Ukrayna Rusiya ilə danışıqlara başlayır və yekun olaraq Qrımla Donbasa geniş muxtariyyət verir. Bu isə öz növbəsində 1-ci Donbas savaşından sonra Almanya və Fransanın təkidi ilə hazırlanan Minsk razılaşmasının daha geniş formada masaya qoyulması anlamına gəlir. Burada ən diqqət çəkən məsələ Amerika Birləşmiş Ştatlarının masaya oturmasına baxmayaraq, təklif edilən planın onun maraqlarına uyğun olmamasıdır. Vaşinqton indiki mərhələdə Avropalılarla müzakirələri davam etdirərək onların narazılığını müəyyən qədər olsa da nəzarət altında saxlamaq istəyir. Qərb Rusiyanın çöküşü və güclənməsini planlaşdırmağa başlamalıdır. Əgər Putin hakimiyyəti güclənsə, Qərb siyasəti müvafiq formada hərəkət etməlidir. Rusiyaya qarşı sanksiyalar bütün Rusiya qoşunları Ukraynanı tərk edənə qədər qüvvədə saxlanılmalıdır. Putin hakimiyyəti itirsə, Rusiyanın gələcəyi daha ümidsiz görünür. Bir müddət ixtişaşları gözləmək lazımdır. Amma əgər Rusiyada yekunda layiqli demokratik rejim yaradılarsa, Qərb Moskvaya 1991-ci ildə təqdim etmədiyi Marshall planını təqdim etməlidir. Bununla belə kollektiv Qərbin müzakirə etdiyi planın münaqişə tərəflərinin qəbul edəcəyi inandırıcı görünmür. Ukraynaya görə Donbas və Qrıma geniş muxtariyyətin verilməsi sadəcə ölkənin altına saatlı bombanın qoyulması anlamına gəlir ki, bənzər təklifləri müharibənin ilk günlərində Kiyev qəti şəkildə rədd edib. Moskva isə hətta Donbasın muxtariyyətinə razılıq versə belə, Qrımdan qəti şəkildə imtina etmək fikrində deyil. Belə ki, Qrım məsələsində gerilmə Putin administrasiyası üçün ağır nəticələrə gətirib çıxarda bilər ki, bunu da Kremldə çox yaxşı təsəvvür edə bilirlər. Bununla belə savaş artıq hər iki tərəfi yorub. Həm Ukraynada, həm də Rusiyada Amerika Birləşmiş Ştatlarının savaşı uzatmaq niyyətini yaxşı anlayırlar. Doğrudur, Qərb Ukraynanın yanında olduğunu desə də və hətta onu silahlarla təchiz etsə də, ən maraqlı məqam Kiyevə verilən silahların Ukraynanı qələbəyə yox, daha çox Kremlin yolunda əngəllər yaratmağa istiqamətləndiyini göstərir. NATO Ukraynanı döyüşməyə kifayət edən, amma qalib gəlməyə kifayət etməyən silahlarla təmin edir. Müəyyən raketlər, tanklar və hava hücumundan müdafiə sistemləri Ukraynalılara müdafiə üçün çox yararlıdır. Lakin əlbəttə, əhəmiyyətli sıçrayış və hərbi planda hansısa səviyyədə qalib gəlmək üçün bu kifayət etmir. Rusiyada müharibəyə qarşı açıq şəkildə önəmli etirazlar başlayır. Ukraynanın isə dəhşətli itkiləri var. Tərəflər özlərinin itkiləri haqqında fikirləşəndə və hərbi əməliyyatlarla heç nə əldə etmədiklərini görəndə, onlar özlərinin əməliyyatlarını döyüş meydanından danışıqlar masasına keçirəcəklər.
Beləliklə, Ukrayna savaşı yekunlaşmaq əvəzinə yeni mərhələyə daxil olur. Bu mərhələdən kimin qalib ayrılacağı az da olsa özünü göstərməyə başlayır. Bununla belə o da dəqiqdir ki, qaliblər sırasında savaş tərəflərindən heç biri yer almayacaq.